Düzü sevmeyirəm bayağı sözü. Hiss edib ruhunu, duyğularını. O kısa ömrünü tək tək yaşayıp bütün varlığımla yazmaq istərəm. İsminə dastanlar qoşmaq istərəm. Vətən qəhrəmanı, yurdum mərd oğlu. O günə dək, o ana dək tanımırdı xalq səni. Fəqət səni tanıyanlar, atan, anan, yaxınların yaxşı bilib köksündəki vətən boyda ürəyini. Bu qədər mi təsadüflər bir araya gələ bilər? Sən dünyaya gələn günü nədən başqa adlar kimi İsa, Ömər, Yusif kimi dilə dastan, tarix boyu yad illəri sızıb gələn isimlərdən nə hikmətsə, heç biri də sənə uyğun görülmədi. Yaşanacaq varlığını, xislətini duymuş kimi. Mübariz də yaraşırdı zəhmətli baxışına ana dilin, ata yurdun mübariz ifadəsi. Qızım, hərflə mühürləndi sənin alın yazına. Bəzən susqun, bəzən dalğın, hərdən isə od püskürən baxışların xəbər verib qəlbindəki vətən adlı fəryadından. Taytuşların naz nimətlə, ısıqalı ilə böyüyəndə, sənin mağrur rəyində vətən boyda bir qığılcım böyüyürdü. İllər keçib boyatdıqca adından da dərin məna, damla-damla, zərrə-zərrə, hopdu sənin ürəyinə. Gəzmədiyin, görmədiyin Qarabağın qara bəxti, sağalmayan bir dərd oldu köksündəki ürəyinə. Tək sevdan da vətən idi. Qarabağdı ürəyində, xəbərsizdin, gizlin-gizlin sənə baxan baxışlardan. Anan qədər yollarını yəqini da çox gözləyib, əzizləyib. Anan dedim, dərd halına səndən də çox yanan dedim. Hansı cümlə, hansı kəlmə vudarmı onun qəmli ürəyini? Atan isə kədər, qürur bir arada, həsrəti ilə yola baxır. Görən oğul, yaşananlar həqiqətmi, yoxsa nağıl? Ürəyini oxuyan da, səni ən çox tanıyan da atan oldu. Sən səssizcə tək başına düşmən ilə savaşanda, komandirin həyəcanla səni evdən soruşanda, aramayın. Oğlum heç vaxt xidmətindən qaçan deyil. Mən bilirəm. Ön cəbhədə düşmən ilə savaşdadı. Yaxşı baxın. Tək başına savaşmağı kitablardan, filmlərdən seyretmişdik. Əsər deyib, nağıl deyib, çox da ciddi görməmişdik. Bir gecədə şücaətin əfsanəvi dastanı oldu. Yağı düşmən torpağında qisas oldu, matəm oldu. Gedişindən xəbər tutan silahdaşın, dostun Fərid, o da sən tək vətəninə sadiq olub, şəhid oldu. Cəsarətin, şücayətin sərhədləri aşıb keçdi. Vətənini sevən hər kəs qürur ilə səni andı. Şəhidliyin, şəhadətin qulağıma ilk gələndə, rəsimlərin, şəkillərin göz önündə görüləndə söyləmişdim. Söyləmişdim, sonda yenə söyləyirəm dönə-dönə. Adın kimi, duruşun da əzəmətli, mübarizdir. Baxışların şəkillərdən hayqıraraq vətən deyir. Sənin kimi
10, 20 igid bəhsdir. Ana yurdun hər qarışın ləyaqətlə geri alaq. İnanıram. İnanıram, ruhun yenə hey dolanır vətənimə. İki doğum, rahat uyu. Unutmayır vətən səni. Unutmayır vətən səni.